Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Əks yola çıxaraq qəza törədən sürücü yaralı vəziyyətdə hadisə yerindən uzaqlaşıb. Yol təsərrüfatına ciddi ziyan vuran şəxsin axtarışı aparılır. Heydər Əliyev prospektində hərəkətdə olan avtomobilin sürücüsü əks istiqamətdə yola çıxıb. Belə ki, sürücü qarşıdan gələn nəqliyyat vasitəsi gördüyündən sükana nəzarət itirərək avtomobili əvvəlcə işıq dirəyinə, daha sonra piyada səksinə çırpıb. İdarəetmədən çıxan avtomobil yol kənarındakı ağaclara dəyərək dayanıb. Avtomobilə və yol təsərrüfatına ciddi ziyan dəyib. Daha sonra sürücü yaralı vəziyyətdə hadisə yerini tərk edib. Əraziyə Abşeron rayon dövlət yol polisinin və rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Avtomobil əraziden çıxarılaraq cərimə meydançasına yerləşdirilib. Sürücünün axtarışı davam edir. Sabirabadda isə iki mikroavtobus toxuşub. Hadisə səhər saatlarında rayonun Zalqarağac kəndində qeydə alınıb. Nəticədə pambıqçıları daşıyan mikroavtobusdakı 4 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Onlar Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıblar. İlkin ehtimala görə qəzaya dumanlı hava şəraiti səbəb olub. Son vaxtlar paytaxtın tıxac problemi ən çox müzakirə olunan mövzulardan biridir. Mövcud məsələnin aradan qaldırılması üçün bir neçə gün öncə yük avtomobillərinin paytaxta girişi məhdudlaşdırıldı. Bəs bu addım tıxaclara necə təsir göstərib? Mövzu ilə bağlı bizimlə canlı bağlantıda olan əməkdaşımız Elmira Seyfəddin qızı məlumat verəcək. Hər vaxtınız xeyir olsun Elmira, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun Murad. Bəli, sizin də qeyd etdiyiniz kimi tıxac problemi ümumiyyətlə son vaxtlar ən çox müzakirə olunan məsələlərdəndir və bu problemin aradan qaldırılması istiqamətində bir sıra addımlar atılır, təkliflər irəli sürülür. Məsələn, yolların genişləndirilməsi və yaxud da avtobus zolaqlarının artırılması istiqamətində elə bu yaxınlarda daha bir avtobus zolağı salındı. Digər addımlardan biri isə bir neçə gün öncə paytaxta daxil olan yük avtomobillərinin hərəkəti ilə bağlıdır. Belə ki, Nazirlər Kabinetinin yol hərəkətinin təşkili, təhlükəsizliyi və tənzimlənməsi komissiyası tərəfindən yeni bir qərar verildi ki, yük avtomobillərinin, xüsusilə 8 tondan yuxarı yük daşıyan avtomobillərin paytaxta daxil olmasında müəyyən saatlarda məhdudiyyətlər qoyuldu və stasionar postlarda həmin avtomobillər elə bir neçə gündür ki, yoxlanılır. Bununla bağlı bizə daha ətraflı məlumatı Baş Dövlət Yol Polis İdarəsinə əməkdaşı Toğrul Nəsirli verəcək. Hər vaxtınız xeyir olsun Toğrul bəy. Ümumiyyətlə bir neçə gündür bu addım atılır. Postlarda vəziyyət nə yerdədir hazırda? Ümumiyyətlə tıxacların aradan qaldırılmasına bir təsiri olub mu? Hər vaxtınız xeyir olsun. Qeyd edim ki, bəli, hazırda Respublika əhəmiyyətli avtomobil yollarında yerləşən stasionar postlarda və digər ərazilərdə Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşları tərəfindən nəzarət profilaktik tədbirlər davam etdirilir. Kütləsi 8 tondan artıq olan yük avtomobillərinin səhər saat 7-dən axşam saat 10-a dək, yanacaq daşıyan yük avtomobillərinin isə səhər saat 6-dan axşam saat 12-yə dək paytaxta girişinə və şəhər daxili hərəkətinə məhdudiyyət qoyulub. Əsas məqsəd paytaxta yaranan sıxlığın aradan qaldırılması, əhalinin nəqliyyat verərək təminatının tələbinin təmin olunması və yol hərəkəti təhlükəsizliyinin daha etibarlı təmin olunmasından ibarətdir. Bütün bunları nəzərə alaraq bir daha yükdaşıma fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslərdən, eləcə də yük sahiblərindən öz fəaliyyətlərini qeyd edilən müddətlərə uyğunlaşdırmaları xahiş olunur. Hazırda olduğumuz postda bu proses necə həyatdır? Bəli, hazırda biz Baş Dövlət Yol Polis İdarəsinin ekoloji nəzarət üzrə yol patrul xidməti bölüyünün stasionar postundayıq. Gördüyünüz kimi əməkdaşlar tərəfindən nəzarət profilaktik tədbirlər davam etdirilir. Həmin qeyd edilən nəqliyyat vasitələrinin paytaxt istiqamətinə deyil, digər istiqamətlərə yönləndirilməsi istiqamətində tədbirlər davam etdirilir. Çox sağ olun, təşəkkür edirəm. Onu da qeyd eləmək istəyirəm ki, həmçinin rayonlardan paytaxta daxil olmaq istəyən həmin yük avtomobilləri elə rayonlarda yerləşən stasionar postlarda yoxlanılır və onlara bu barədə məlumat verilir və paytaxta daxil olmasına qadağa qoyulur. Hələlik məndən bu qədər. Buyurun, söz sizdədir Murad. Təşəkkür edirik Elmira sizə və müsahibinizə. Biz isə davam edirik. Masazırda yaşayış evlərinin ətrafını kanalizasiya suları basıb. Sakinləri çətinliyə salan həmin görüntüləri şərhsiz təqdim edirik.
Davam edirik. Qubada evdən oğurluq edilib. Belə ki, bir nəfər Quba rayon polis şöbəsinə ərizə ilə müraciət edərək evindən oğurluq edilməsi ilə bağlı məlumat verib. Polis əməkdaşları mənzilə baxış keçirib və 4400 manat pulun oğurlandığı müəyyən olunub. Araşdırmalar zamanı məlum olub ki, cinayət əməlini az yaşlı oğlan həyata keçirib. Daha dəqiq desək, qonşusu Şərti adı Məmməd olan şəxsə oğurladığı puldan müəyyən miqdar verməklə onu oğurluğa təşviq edib. Faktla bağlı cinayət işi başlanılıb. Qonşumuzun evindən oğurluq eləmişik. Az yaşlı qonşumu da o işə təhrik etmiş. Pullar nəyə yazılır? Pulları borcların var, yollar deymiş. Və sonda. Fövqəladə Hallar Nazirliyinin aidiyyatı qurumları tərəfindən ötən gün 26 yanğına çıxış və 5 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülən tədbirlər nəticəsində yanğınlar operativ şəkildə söndürülüb, insanların həyatının xilas olunması təmin olunub. Ümumilikdə Nazirlik tərəfindən ötən gün biraz yaşlı olmaqla 9 nəfər xilas edilib. Mən yana saxlayarsın. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Pərvin Əskərlinin təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Pərvin, hər vaxtınız xeyir. Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılarımız. Xoş gördük, Murad. İTV Xəbər efirdə öz işini davam etdirir. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.